Ermənistan hükümeti Rusya sərhədçilərinin İravanın Zvartnos havalimanındakı fəaliyyəti ilə bağlı araşdırmaya başlayıb. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Son bir neçə ayda Rusya sərhədçiləri havalimanında çoxsaylı özbaşınalıqlar törədiblər. Son olaraq sosial şəbəkələrdə məlumat yayılıb ki, Zvartnos havalimanında Rusya sərhədçiləri Bişkek-İravan reysi ilə gələn Qırğızıstan vətəndaşına yaxınlaşaraq ona Birləşmiş Ştatlarda keçiriləcək prezident seçkilərində Trampa səs verməsini istəyiblər. Qırğızıstan vətəndaşı da cavabında Ermənistana uçduğunu və Birləşmiş Ştatlarla heç bir əlaqəsi olmadığını deyib.